cümə günü axşamdan bazar ertəsi səhərə qədər tam qapadılma, məhdudlaşdırma, hərəkətin məhdudlaşdırılması, ictimai nəqliyyatın, fərdi avtomobillərin nəqliyyatın küçəyə çıxması qadağan olunsun, mağazalar bağlansın və ümumiyyətlə, yəni ki, iş rejimləri məhdudlaşdırılsın və tam məhdud, hərəkətin tam məhdudlaşdırıldığı bir rejim yaradılsın. Nazirlər Kabineti Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlərinin və Abşeron rayonunun ərazisində xüsusi karantin rejiminin sərtləşdirilməsi ilə bağlı əlavə tədbirlər barədə qərar verib. Qərara əsasən Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlərinin və Abşeron rayonunun ərazisində yeni növ koronavirus infeksiyasının yayılma sürətinin azaldılması, habelə onun törədə biləcəyi fəsadların minimuma endirilməsi məqsədi ilə xüsusi karantin rejiminin sərtləşdirilməsini təmin etmək üçün 2020-ci il 6 iyun saat 00:00-dan 8 iyun saat 00:00-dək bəzi məhdudiyyətlər tətbiq edilir. İcazə verilən iş və xidmət sahələrində işləyən şəxslərin hərəkətinə, işə götürən tərəfindən əmin şəxslər barədə məlumatlar elektron imzadan istifadə edildikdən sonra yol veriləcək. Nazirlər Kabineti tərəfindən fəaliyyətinə icazə verilən sahələr isə bunlardır. Nazirlər Kabineti tərəfindən müəyyənləşdirilən dövlət orqanlarının və digər təşkilatların fəaliyyəti, xəstəxanalar və təcili tibbi yardım müəssisələrinin fəaliyyəti, sosial xidmət müəssisələrinin fəaliyyəti, o cümlədən əqli və hissiyyat pozuntusu olan, habelə xüsusi qayğıya ehtiyac olan şəxslər üçün baxıcılıq xidməti, kommunal xidmətlər, elektrik enerjisinin istehsalı və təchizatı, meliorasiya və su təsərrüfatı, rabitə xidmətləri, teleradio yayımçıları fəaliyyəti, dəmir yolu, avtomobil, dəniz, hava nəqliyyatı ilə yük daşımaları, boru kəmərləri ilə nəqliyyatın təmin edilməsi fəaliyyəti, fasiləsiz istehsalat fəaliyyəti, neft və qaz hasilatı, emalı, saxlanması və satışı fəaliyyəti, dayandırılmış iş və xidmət sahələrinin mühafizə və texniki təhlükəsizliyinin təmin edilməsi üzrə xidmətləri aiddir. Eyni zamanda həftə sonu ictimai nəqliyyatın hərəkəti də qadağan edildi. 2020-ci il 6 iyun saat 00:00-dan 8 iyun saat 06:00-dək Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlərinin və Abşeron rayonunun ərazisində bütün iş, xidmət və ticarət sahələri üzrə fəaliyyət, eyni zamanda xüsusi təyinatlı qəza bərpa təcili tibbi yardım avtomobillərinin və fəaliyyətinə icazə verilən orqanların, təşkilatların xidməti avtomobillərinin hərəkəti istisna olmaqla ictimai nəqliyyatın və avtomobillərin hərəkəti qadağan edildi.